Salam hörmətli müştərilər, xoş gördük hər birinizi. Hörmətli müştərilər, 32 baş Gerford erkək danaları satılır. Bordağa gedən danalardır, gördüyünüz kimi. Diri səkiləri 200 kilodan 280 kiloya qədərdir. Diri səkiləri 200 kilodan 280 kiloya qədərdir. Qiyməti 7 manat 60 qəpikdəndir. Çox götürən olsa 7 manat 50 qəpiyə vermək olar. Baxa bilərsiniz, hörmətli müştərilər. Hamısı təmiz cinsdir, qan, Gerforddur. İçində Sharon da var, Angus da var, 3 baş. Kim almaq istəsə bizimlə əlaqə yaratsın.